Mətbuata açıqlamasında payda olub Məhəmməd Əsədullahzadə Ermənistanın son günlərdə atəşkəsi mütəmadi olaraq pozması və sülh danışıqlarından yayılmasında Tehranın rolunu istisna etmədiyini deyir. Ekspert İran-Azərbaycan münasibətlərindəki son gəlişmələrə də diqqət çəkir. İran Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanmasında maraqlı deyil. Bu xüsusda İran rəsmilərinin İrəvana səfəri və erməni həmkarları ilə danışıqlarda anti-Azərbaycan mövqeyləri aydın görünür. Elə İbrahim rəisinin özü bir neçə gün əvvəl Simonyanla görüşdə İranı Ermənistan üçün necə deyərlər çətin günün dostu adlandırmışdı. Yəni, hər şey gün kimi ortadadır. Tehran bölgədə sülhün əldə edilməsinin Türkiyənin Cənubi Qafqazda geostrateji mövqeyini möhkəmləndirəcəyindən nəticədə Ermənistanın İranla yox Ankaranın təsir dairəsinə düşəcəyindən ehtiyat edir. Amma bu ehtiyat və narahatlıq əbəsdir. Çünki Türkiyə artıq bölgədədir. Həm hərbi, həm iqtisadi, həm də siyasi cəhətdə. Türkiyənin bölgəyə girişini əngəlləyə bilməyən İran qəzəblidir. Buna görə də Tehran hər vəçilə həm Zəngəzur dəhlizinin açılmasına qarşı çıxır, həm də bu yöndə Azərbaycana qarşı məsləhət kartından istifadə etməyə çalışır. İran informasiya vasitələrindən Azərbaycanla yanaşı, Türkiyə əleyhinə də istifadə edir. Məhəmməd Əsədullahzadə bildirir ki, İran Ermənistanla yaxınlığına görə Azərbaycandakı reputasiyasının ciddi şəkildə zədələndiyinin də fərqindədir. Lakin baş verənlərə baxmayaraq, Bakı İranla münasibətləri normal məcraya yönətməyə çalışır. Xarici İşlər Naziri Ceyhun Bayramovun İrana səfəri də bu məqsəddən qaynaqlanırdı. Amma təəssüf ki, Ceyhun Bayramov Bakıya çatmamış xəbər yayıldı ki, İranın Təhlükəsizlik Şurasının katibi Əli Şamxani İrəvana gedəcək və getdi də. İran sakit dayanmır, amma Azərbaycan əleyhinə yönəlmiş bu fəaliyyətləri daha çox onun özünə zərər vurur. Biz bundan heç nə itirmirik. Bundan əlavə Ermənistanın son günlərdə atəşkəsi mütəmadi olaraq pozması və sülh danışıqlarının yayılmasında Tehranın rolunu istisna etmək olmaz. Azərbaycan İrana qarşı bütün müsbət reveranslarına baxmayaraq Tehran Bakıya qarşı qərəzli siyasətini davam etdirir.